Əslində yes. normaldır. Qılıqlıq yeah. olmalıdır, tutuculuq olmalıdır. Tok kimi vururza, elə bir gədəm hmm. titrəyir. Assalamu aleykum. Aleykum salam. salam. Na Bel Estetik mərkəzdəyəm, qızlar, arıqlama mərkəzində. Gəlmişik. Əm, deməli, üz incitmək eləyirik hal-hazırda buqaqdan azad olacağıq. Elviana Salam müreyim. Həmiya Salam. Üz incitmək eləyirik. Daha sonra keçəcəyik bədənə ru 37 CRM aparativ təcrübəsi və giriş başlığı ilə təsirüb bədənimizdə anti sellulit, qarın, artıq pillərdən azad olacağıq. İnşallah. Bə리즈ərə də çatdırım ki, qızlar oktyabrın 15-inə qədər kampaniyamız var. 10 seans bədən şəkilləndirmə, ki, bu seanslardan da 5 kilo çəkir atırsınız üsbu 5 çay iki və, və ə, şişkinlik də varsa minimum 2 kq şişkinlik bədəndən xarici olunur xaric və bir də üstündə hədiyyəmiz nə idi? 10 um, prosedurun 2 seans kabitatsiya proseduru istənilən nahiyədə və miyasız müəlləcə bir proseduru isə miyas stimulasiya. Və. Hədiyyə. Vəcəmi 15 günə 15-nə qədər 50 manatlıq bütün prosedurlar. Gəl siz 5 kilo arındırırsınız, iziniz və bədəniniz incəlir, cama əlləsinin supert kampaniyadır 15-ə qədər. Gəlin yazılı. <laughs> Effekt almalarını biz garantiyə veririk, çünki <laughs> professional olaraq yanaşırıq işimizə. Təbii ki, onların da bizə dəstəyi olsa daha yaxşı. Qiymət yazmışam əlləsinin, <laughs> aha. Çünki e, bu prosedurlardan sonra istər bədəndə icra olunsun və ya qarın ay, kürən aya metlək şəkildə gündəlik normal su içməli ki, bizim e, suya çevirdiyimiz e, piqatları çıxsın bədəndən bəlisidir. Daha sonra e, limfalarla xarici olar bədəndən. Bu səbəbdən su içilməsi çox vacibdir ki, istədiyimiz effekti ala bilək. Yəni ki, bəs üz, tək üz, tək üzə Hı -hı. hansı prosedur mübarizə ə irif prosedur hal-hazırda 50 manatdır. 10 prosedur 10 50 manatdır, 50 manat. Həftədə 2 dəfə, həftədə 2 dəfə. Yəni göstərişə görə həftədə 2 dəfədan də artıq bir başda qeyd edəcəm. Bu proseduru ümumi üzdə də icra edirik. Mimik qırışlarını çox gözəl şəkildə açır. Əsasən də dəriyə çox gözəl lifting effekt verir. Dəri sanki dartılmış kimi olur. Hı. Yəni immun SN də üzrə işlədikdə tam prosedur bitdikdən sonra istədiyiniz effekti də görə bilərsiniz. Bəli. Və qırışlarda minik qırışları gedir. Ağız ətrafı qırışlar, alında yaranan minik qırışlar, göz ətrafı təzə yaranan qazayığı qırışlar Hı. çox gözəl şəkildə açır. Necə bu belə çox lazım bu prosedurdur. Bədəndə olan selulitdər gedir biz istə də məşq ə, eləmirik və bədən nə qədər arıq olsa da, baxanda isiliklər yaranır və o bu aparatlarla onlardan da xəlas oluruq. Doğumdan sonrakı qarınlardan və s. məşqi sevməyən, idmanı sevməyən xanımlarımız <laughs> rahat gələ bilər. Can çox sağ olun. Üman Bakı xanım qəsepəsi. Üman soruşurlar. Əli Kəlim 78B Kristal Şadlıq evinin tam yaxınlığında. Kristal Şadlığın yanı, Rayzində Kristal Şadlıq evi yanı. Can çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Kaşın, hayacaşım, eşəyə hə, getməmişəm də. Təzə olunub, ə, nə deyirlər ona? Hmm. İndi getdim təzələndim. Tə hmm. hmm. New. Koreksiya. Koreksiyaya getməmişəm. İndi 4-5 günə koreksiyaya gedəcəm. Yaxşıyam, çox sağ olun, təşəkkür edirəm. Adresi yazacağam başdan. Paylaşım olunacaq saatdan səhrdə axşam. Hansı prosedurlardan istifadə etdimsə, onlar. Bu sim, səslə. Bu forma kimə aid olur? Sanki atır. Yəni bu normaldır. Hmm rassısı da cürəbdir. Hətta belə iynək implantlar ötürülür və dəri aldı. Ona görə dəsi həssas dəri də hiss edir. Və bu şişindirlərim üzündədir. Ümumiyyətlə bu xaq əməliyyatı edən hər bir xanımə çox məsləhətlidir bu prosedur. Zaten müraciət olunur. Həkimlər özləri belə tövsiyə görürlər. Təntripolitikdən sonra da Həlindir. çox yaxşıdır bu. Çünki oturduqda tam aydu xan bir sənəcə məsələn Əməliyyatdan sonra bu qabaq əməliyyatdan sonra pilər üzün bir neçəyə, yəni alt hissədə bir neçə yerə toparlana bilirlər. Onu dağıtmaq, parçalamaq üçün sırf kabitatsiya və RF başlığı ilə işləyirik ki, həmin toparlanmış yerə yığılmış pil qatını suya çevirib bədənin xariciyidirik. Yəni bu prosedur çox məsləhətlidir. Reim adresi yazacam, xanımın səhifəsini təqiq eləyəcəm. Hazır mısınız? Adresinizə intəgiliyəcəm. Orda da adresimiz var. Rayzində Kristal Şarluq Sarayı, yəni Bakıxanovda Köhnə Rayzı. 10 prosedur, kampaniyada 15 gün ərzində cəmi 50 azn. və 10 prosedura 5 kilo çəkildirsiz, incəlirsiniz, ödənişəm gedir. Təşəkkür edirəm. T-shirt çox sağ ol. Çox sağ ol gəşəng. Zəthən, gözəlsiniz. Bir balaca el kəsdirmək hamiləyi yaxşıdır, təbii ki. Bunladiki burda görürsüz, əməliyyata ehtiyac yoxdur. Gəlirsiz, gəşəng üzünüz incəlir, qoxaqlardan azad olursuz. Bədəndə selolit açılır. Çox xanımda əsasən ayağın arxasında selolit yaranır. Onlar da gəlir. Sonra bu da bir daha aparat var ə diməli aparatla yarım saat istifadə, 12 saat məşqəlməyə bərabərdir aparatınla. Miə stimulyasiya aparatı ilə maksimum 30 dəqiqə e, vaxt müddətində biz onu qoşuruq. Həm çox relaks belə bir effekt verir, Hı -hı. eyni zamanda da öz əzələlərini necə işləməsini hər kəs özü şahidə olur. Necə əzillər sıxılır. 4 etaplı olaraq orada belə-belə qarın gedir, gəlib. Qarın, ayaq. Birazdan mən də girəcəm ona. Bəli, qarına hə gəlmişəm qızlar. Məndə qarına da girəcəm birazdan. Biraz da orada paltarımı soyunacəm, deyək, çəkiliş edə bilməyəcəm. Ona görə belə dağıtdım, çəkdim. Həm ayaq olunacaq birazdan antisevilit, qarın, bütün aparatlardan keçəcəm. 10 gün məndə gələcəm xanımın yanına dəvə deməli bu prosedurlarla təyin keçəcəm. Kivəndə ödəmə, bütün keçəcəm. Hələ 5 kiloqram qaldı artıq. İnşallah bu ay günə alıb verərəm. Çox yüklüəm. Mən də hamiləlikdən sonra çox şişmişdim. Dietə saxlayıram əslində, amma aymeri çay da içirəm, arıqlama çayı. Əm, sağ, olu, reyəm, sağ ol dedim, çox sağ ol. keserədən qalan qarnı əritmək olur xanım. Suruşduqla keserədən qalan qarnı əritmək olur. Keserədən sonra qalan qarnı, bəli, onu biz yerində baxıldı da e, daha yaxşı olar ki, müəyyən edək ki, hansı prosedurlar icra edilməlidir. Çox hallarda kavitatsiya ilə ru30, yəni hər kəsin dediyi GB5 aparatı istifadə olunur. Baş eləyirəm. E, amma bəli, az çıxan bir qarnındırsa, o prosedur GB5-lə də nəticəni ala bilərik amma yerində yerli baxış etsək daha yaxşı olar ki dəqiq rəqəm deyim. Gələcəksiz konsoltasiya pulsuzdu. Baqaydıqlar deyəcəklər də. Belə su balansının hesablanmasıdır. Onu özümüz veririk ki gündlük çəkiyə görə neçə litr su içməlidir. Yəni hər kəs çəkisinə görə suyu e, milliqram olaraq içməlidir. Standart 2 litr düzgün deyil. Bəli, çəkiyə görə olun, müəyyən şəkildə Tə, e, yəni müəyyən edilir neçə litr içməlidir. İndi mən hal-hazırda qızda 5 kilo artığım qalıb, 59 kiloyam. 59 ml litr su içməliyəm. 59a mən də sizə hesablayaram, amma təxmin edə bilərəm e, 59 kilo 2 litr 100 ml harda-sə bu qədər su olacaq sizdə. Çünki, Çünki mən çəkməyə çəkmə çəkmə yaxınsınız yarımçıq içirəm və rahat hesabladım. Mən doğumda hamilə qalanda 55 kilo idim. Sonra doğuma girəndə 74 idim. Çox şişmişdim və həmen başladım dietlərə, verdim ağzını. İndi hal-hazırda 59 am. Nəsə 55 kilo mənim üçün idealdı. Yox, 59 tam məndəsə daha dəqiq hesablayaraq mən 55 kilo çəkidirsəm, məsələn kim desə və sizin köhnə çəkimizdirsə, ora 1 litr 780 qram su. Təxminən çək tam çəkilir. Amma indi məsəndəki çəkiyə görə çox güman ki 2 litrdən bir balaca çox olacaq. Bəlkə rəqəmim amma biraz sonuncu gündə az içirəm. Başımın çəkilişlərinə qarşı kopey istifadə edirəm və aymir çayı içirəm arıqlamaq üçün. O da mənə sustadır, qəşəng. Sağ olun, rəhmət olsun. Heç bir şey deyə, yəqin siz 3 litr içməlisiniz. Belə, gızlar yaza bilərlər, hesablaya bilərlər. Çünki bu prosedurlara biz başlayanda əsasən ilk növbədə çəkmini soruşuruq, qeyd eləyirik. Məsəl qarın nahiyəsə ölçürük və subalmasını, gündəlik subalmasını tətbiq edirik. Hər kəs o qaydayla, yəni həm prosedurlara gəlməzdən mütləq yarım saat öncə 2 fincan su içilməlidir ki, o bizə ə e, pin bədəndən xaric olmasına elə prosedur vaxtı da çox böyük dəstəyə olur. Səliq xanım yazır ki, mən deyir arıqlamaq istəmirəm də, Hı -hı. sadəcə olaraq deyir mənim qarnım qalıb da, qarnımı üzüm arıqlasız istəmirəm, qarnıma gələ bilərəm. Əlbəttə ki, gələ bilərsiniz də aparat sadəcə sizin qarnınızı işləyəcəklər. Ay göx xanım elə bu açıqınız canlı, çox gözəl oldu. Mən bir şeyi vurğulamaq istəyirəm. Bəzən xanımlar gəlirlər ki, biz arıqlamaq istəyirik və onlara biz diyetə təklif edəndə Belə bir fikirsin deyirlər ki, diet saxlayanıqsa özünüz arıqlayaq da. Amma Hı. biz onlara onu izah etməyə çalışırıq ki, siz dieta saxlayanda məsələn qollar arıqlayır, düzdürmü? E, üz biraz arıqlayır, amma qarın getmir. Nə üçün getmir? Çünki qarında lokallaşmış piqatlar olur. Məsələn var e, sarı piylər var, ağ piylər. Yəni gec əriyən piylər e, və tez əriyən piylər biz həmən bu kavitatasiyə ilə işləyərək bu gec əriyən pillərə e, nüfuz edirik. Yəni onları qat-qat, hər prosedurdan prosedura əriməsinə kömək edirik. Və bu prosesdə də baş verir pillər hər dəfə, hər dəfə təbəqə olaraq əriməyə və incəlməyə baş verir. Ona görə də arıqlamaq istəmir yalnız qarın prosedurlarla, qarınlar antibiotik Yalnız bu prosedurlar icra edilməlidir. Kavitatsiya və də ruh 30 cihazı. Yəni G5. Bəli, yəni istədiyiniz hər də artıq peyniniz varsa, ora aparatlışdırırsınız, bu qədər. Naihəvi, naihəvi. Bəlkə gözlə əlimi soruşursuz. Əlimə görə dünən getdim həkimə. Həkim dünənə analistlər yazdı, bu gün bura gəldim deyə gedə bilmədim. Sabah gedəcəm həkimə və o analistlərdən keçəcəm. Dedi ola bilsin bədəndə kalsiy azalıb, D3 revmatizm müəyyən səbəblərdən ola bilər. Bir səbəbini dəqiq tapmalıyıq. Ona görə qan analizini verəcəm və qanımda çıxacaq və hələ ki bir maz ə, nə qəşəng düşüb. Hələ ki bir maz yazıbdı, amma hələ ki o mazın ifə ay nə qüsür proqramıdır. <laughs> <Ha>, evet. <efek, gülüyor> <laughs> şey, o ben miyim? Snapchat'ta. O ben, ben miyim ya? Sizsiniz zaten güzelsiniz. <laughs> Sağ olun çok hmm. şeyin Zəhmət olmasa deyən, neçə seans olmalıdır? Psixoloq Taranə Mərdanova yazır. Gözəl xanım, həkimə izləyən xanimlərdən də Taranə xanım salamlayıram. 10 e, 10 prosedur hə, biz e, buxağa baxmaq lazımdır. Yəni baxdıqda daha yaxşı olar, amma belə minimum 10 prosedur götürürük. Yəni həm... bədən də 10 prosedur 2 kilo atırsınız. Məsələn, mən sizə deyim, tək bu proseduru icra etmirik. Evindəki RF başlığla biz baxırıq buxağa. Əgər sallıq buxaq varsa, biz orada mütləq şəkildə kavitasiyada edirik. Həmin bu aparatı kavitasiya başlığılar. Onunla bir baxsa pə. Başlığı dəyişir və istədiyinə. Bu qiymətə o paketi daxil. Bəli, hamsı daxildir. Paketi daxildir. Yəni onun üçün əlavə pul ödəmirsiniz. 50 manata gəldisəz 15 gün ərzində kampaniya var. Mən sizə Lordildə başa salım. Xanım Elminə də bir az daha detallar verilsəm, mən sizə gəmli Lordildə sizin vizin kimi deyim ki, gərsiz bacı. <laughs> 50 manat ödəyirsiniz 15-nə qədər amma kampaniyadır. Sonra bilirsiniz bu aparatlar 150-200 manatdır. Və 50 manatı siz ödəyirsiz kampaniyaya. Ə, və 10 gün elə bil ki indi 1 gündən 1-2 gündən bilmə 10-cu həkim sizə təyin edir, gəlirsiz. Yəni o siyas sizindir də, onun siyas. Ə, və buna daxildir bədən şəkilləndirmə, yəni bədəninizin hansı nahiyəsi, qarındır, buddur, nədir, ora işlənir. Antiselleyit, nə bilim arıqlama həşəkilləndirilir bədəniniz və üzərində də 2 dənə ümeyo neydo ondan da bilmirəm proseduru seçə bilərlər ya özü seçə bilərsiniz 2 seans ya da o dediyim ki toqlar var ya qan sistemi müəssəsə müəssə sisteməsələr belə bu proseduru 3 və ya 4 dəfə edə bilərsiniz ya 3-4 dəfə üzə hədiyyə götürürsüz ya üzə ehtiyacınız yoxdursa o dediyim yarım saat a, aha hı. yarım dədiyim, saat dediyim də aparata qoşursunuz 12 saat məşqi əvəz eləyir onu da istifadə edə bilərsiniz yəni bu kadarcık canım. <laughs> sağ ol Rem, çok sağ ol. Şey. Hanım gel, ilerledim biraz tökelim gel. Sen de sağ ol. <laughs> biraz benim. Hı başda qay edəcəm, qeyd edəcəm, qeyd eləyəcəm. Balcı da yaxşıdır evdədir. Səhfəni təqid edəcəm, ürəyim qədi canlıq təsirsin ki, mən səhfəni təqid. Məşqün çənəm də gəl varis çənəmə vurma. Hər də və də bir dənə də gərib. Orda sətkən azı şey yandı. Hmm. Əsasən bura, bura xətt ayıruram. Deyirəm mən qolları istəyirəm, sadəcə necə sens ə, nəticə verir. 10 sens. Yenə də belə demək çətindir, görəndə daha yaxşıdır. Çünki üstündə pufsuzdur baxmaq. Köklər var, daha arlıq var, sallanır. 10 sens. 15 sens maksimum. Minimum 10 sens götürürük. Əgər pik təbəqəsi də varsa, onda ola bilsin ki, biz kavitatsiyada məsləhət görə bilək. E, RF-dan bir yerdəki lifting effektləri. Yəni Aha. gələcəksiniz başlıqlarını dəyişib bütün proseduraları. Burada başlıqlar zətn hazırdır. Hə. 4-5 başlıqdır bu aparatdan. Bunu qoyub digərinə keçirik. Yəni dəyişmirik hər dəngə rahat şəkildə icra edirik. Ümumi yaxşıdır, yəni çox sağ. Həmişə də yəyi edilir. <laughs> Ünvan Leyla Rayzin Bakıxanov Kristal Şahlıq Sarayın yanı. yamızda 107 nömrəli məktəb 107 nömrəli məktəb var, var yandandır. Rahat yoxdur. Bütün marşrutda metro, ə, sonra, ə, yəni hamısı gəlir maşinələrdən, məsələn, metro Əhməd Həcrəncəyev stansiyası deyək, oradan 78, 76, yəni bu marşrutlar gəlir, Kristal Şadlıqın yanında düşüb yolun əksinə keçirlər və bizim mərkəzdə deki çox rahat yer deyə bil evdə siz inarsınız. Bu qədər gözəl belə avros var ki, bir evdə otursam. Qız da bir də bir söz deyim. Ə mərkəzə ə, dırnaq ustaları, yaxın ərazidə olanlar üçün dırnaq ə, ustaları təəbb olunur. Bir də kibri ustadı. Moskvaya gələcəyəm. Toy bu ayda oktyabrda gələcəm toyum var. Görəydə yollar bağlanmasa Tanqə, bu prosedur mənlikdə üzdə istifadə edildikdə poralara, məsamələrə çox gözəl təsiri var. Hmm. Dərdi olan, poralar nə iləsə də bu problem yaradır da. Porular dirsə daim makaj istifadə edəndə də hmm. dəriyə oksigenin axınını zəiflədir, başdırır və dəri həddən artıq yağlı olanda başlayır porular əmələ gəlməyə, doymuş dəri olduğu üçün. büzə bir dəfə elətdirmişəm çox qəşəng olur effekt. Sonra gətirmədim. Hə, əlbəttə mən elətdirmişəm bunu bu xaq nayəhə mə özüm çox gözəlin gəlmişdi. Çənə nayəsini də çox istəmirəm, gəl olduğuna görə. Hə, çənəmə özüm istəmirəm. Təşəkkür vurmuşam ona görə. Canım çox sağ ol. Mən təşəkkür edirəm. Bir də məsələn Nabila arğının mərkəzi. Hacı onu birdən ümumi üzə istifadə edirik. Yanaq, alın nahiyələri, alnacıq. Ay Yasin bəy, əgər sizin də məclisiniz varsa, yazılın zəhmət olmasa. Çünki əslində mən oktyabra 4 dənə toy götürmüşdüm Moskvaya. İkisində bəyi apardıqları üçün 2 toy məğlub olub, 2 toyum qalıb və mən deməli oktyobrun 14-ü uçacağam Moskvaya ən yəni, sizin məclisi vizans tarixindədirsə qeyd edin ki ona uyğun biletlər alınsın. Çünki 15-i yekətirəm Bürqdəyəm. Əgər yəni iş olmasa, abrotdu abrotlu bilet alacağam da ona görə də ya yəni, indidən yazılıram. Sonra mən qaydandıqdan sonra oşə məgəy başqa qiymətliyan bilet daxil olsun. Yəni gəlmişkən məclisiniz olacaqsa onu da idarə edə bilərik. Belə qızlar, nə sualınız olsa təqib edəcəm, yazarsınız. Bəli, xanımdır, xanım da, xanım. Xanıma rahat gələ bilər. Hə. Yemə videosu niyə çəkmirəm? Nədirim? Maskkada çox çəkirdim. <laughs> Burada mə va bişirir. də hə, indi də özümlə bişirəndə cinə bilmirəm, uşaqla vaxt olmur, açımova. Baya kağız geldi. <laughs> ha, orada bir ona göre. Kasmetolog kadının adı neydi? <laughs> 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 Nayde. Nayde. <gülüyor> Nayde hanım. Müvəqqəti deyil ki, canım mənim üzündəki p əriyir. Uzu müvəqqəti deyəndə əməliyyata daxiləndə Ə, bu şey ə, zaten sonra yiyəsiz olur da. Yəni onun garantisizdən sonracı sizdən asılı olur da. Yəni çox gözəldir. Sərgühamdan gələnlər deyirlər ki, bizə bu prosedurdan sonra kökələ bilərik. Deyirəm ki, kökələrsən. Yüzən siz kökələcəksən. Deyirəm ki, yiyəsiz bu ə, əməliyyatdan sonra olan xanımlar. Aytdı, bəli, bədən şəkilləndirməyə gedirsən. 4000, 5000 verirsən. Məsələn, qarın gəlmədir, liposax eləyirsən. Həkim sənə ömürlük garantiyə vermir ki, deyir ki, dietanda fikir ver. Mən sənə bu bilərlər ki, səram. Oddımədiyi köpüyə ait olmayacaq. Yəni o artıq sənin özünlə asılıdır. Yeməyə və qidava fikir verməlisən. Suyu içməsən, çörəyi dişinlə yaldı çox basıb yeməməlsən. Hər şey yemək olar, amma az. Bu miqdarında da hər şey. Hayi çörəyi yemirəm. Çox acı olan da qaralavaşıyıram. qaş Moskvaya gələndə qonağım olarsınız. Çox təşəkkür edirəm bu bir insanlığı yazması. Amma ailəlik adına mən sizinə qonağaz olmadım. Keşke gələ biləydim yazıblar. <gülüyor> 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 Hər kəs biz kimdə nə yoxdur onu istəyir. Sevinc yazıp ki, mənuiz masajından bir ildir istifadə edirəm. Super effekti var. Bəli. <laughs> <laughs> məndə çox sevirəm bu ən çox ay buralarım var. Məsələn, xanımlar bəzən deyir ki, bizdə burada kökülür var, xətt ayr olur. Bu proseduru biz onlara sözsüz ki tətbiq edirik. Belə bir kiçik əməliyyat eləmişiz də. Bəli sadəcə biri var ki, iynə ilə proseduru icra edək. İynə ilə edəndə dərhal effekti görə bilirik. Amma bu proseduru ən azı 2-ci, 3-cü seansdan sonra istədiyimiz effekti artıq yaxınlaşırıq. Yəni hiss olunan qədər görsənir. Anladım. Ha, qocaqeş deyil, xanımdı can, hə. <laughs> Onda çox sağ ol. Elə bildim <gülüyor> oğlandı. <gülüyor> Teyo məy qardaşım. Necə oldu ular ki orada? <laughs> hərbiçi yarı yazı. Belə dedim hərbiçi yarı. Hə, de yesənə. Xanım, getək, ardın zəhmət olmasın. Var yərsən. Yox, biraz azdı. Gəl ötrücülüyü daha da sürətləndirir, ona görə hmm. əsas işi şey odur, bitiricülüyə keçsin. Gördüs xanımlar, ağrımuram, quşqırmıram, sizinlə söhbət edəleyim. Yaxşı. İstəmir olarkı artıq üç rədi az qalır. Bir ləçirəyi hərəkətsiz həyat, hə albdə ki oğlu həm üzü itəlir, üzündə əməliyyat olunmuş qədər effekt var yazıblar. Hər bir də bu aparatla məndə keçən il bu xaftadan üzdən tam azad olunmuşdum. Liposakcadan sonra mütləq şəkildə bu aparata ehtiyac olunur. Steristemiz qalıcıdır. Halbuki penis parçalanır da ürəyim. Gödəmləşmələ də götürür, yəni. Həminindən sonra stestimiz gödəm qalır, yağlanır. Bəli, onu gözəl yığışdırır. Leyla xanım da yazıb üzə deyir, çox gözəl effekt verir. Botoks effekti verir. Mən istifadə edənə, bəlkə siz istifadə edənlə fikirlərinizi yazın. Cəngiz salam. Aleksandr. Üzə zərəri nə olacaq? Gözəlləşirsiniz. Ketiyen Artıq pillər əriyir. Mimiki qırışlarımız azalır. Mən prosta bura da eləmək olar. Mən istəmirəm. Mənim yanağımda e, yəni ehtiyac yoxdur. Artıq pillim yoxdur. Harda varsa, yəni ora eləyə bilərsiz. Təbii ki, necə olmalı bu olacaq? Əslənəvrod bu toks effektini verir. Dərin də altı gözəlləşdirir. Dər altı pilləri əridir. Xanım var, bəzən gəlir. Dilək ki, bu proseduru istəyirik yalnız bu nahiyəyə. Məsələn, biz baxırıq. Hmm. Ə, onun seçimi yanlış da ola bilər həmin xanımın. Biz dəral hal deyim mən. Yox, sizə bu olmaz da. Yəni hmm. bu nahiyədə iş desək daha gözəl effekt ala bilərik. İstəyisə gəlin də, hə, xanım, hə, qeyd edəcəm səhifəni. On prosedur cəmi 50 manatdır. Təkcə üz yoxdur, buna bədən də var, yəni. Bədən götürə bilərsiniz. Və ya üz götürüb 2-3 seansda bədən hədiyyə eləyə bilərlər sizə. suala bax uşağın atası görüb bir nə sual da qurban nə sual bax uşağı necə atası görməyə bilər Ay he də qiymət soruşursan demirəm 100000 manat bədən şəkilləndirmə pillərdən azad olursan 10 seans 5 kilo çəkirsən On proseduru prosedura hə. səhildə 3 dəfə e, hamı GB-dir, amma bizdə ru 30 cihazıdır, hansı ki pi-lərə birbaşa təsir edir. Məsələn GB şaparatında deyək ki, sirkələnmə daha çoxdı, da, amma piyə gedib çatma, pi sirkələnmə daha zəyifdi. Amma bizdə aparat birbaşa piyə təsir edir və sirkələnməsi azdır. E, gələn müştərilərimiz artıq bilir bu effektləri. Yəni on prosedur həftədə 3 dəfə, baxır dəyili, 4 dəfə də icra edə bilərik hal-hazırda 50 manat itmişi kampaniyadır və ora 2 prosedur kavitatasiya, 1 prosedur miostimulyasiya və ya 2-3 prosedur kavitatasiya götürə bilər xanımlar. RF də götürə bilər, fərq etmir. Hədiyyə, yəni dəyişdirə bilər. Üstün dostlar. Deyin sizə baxdım, mən də xanımın əldə yatmaq istəməyə riskim. Zaten digər prosedurlara gələn xanımlar gətirir. <laughs> Sonda bəli, hamı deyir o qədər rahatlamır. Məsələn, Ro30 cihazından sonra gəlmək istəyirəm. Hardadır? İndi ünvanı qeyd eləyəcəm və səhifəni təqib edəcəm. Burada ətraflı nömrə də var, hər şey də var. Nömrə var da, həm də Instagram səhifəmizdə var. Bəli, izləyəcəm, dostlar. Deməli, gecəsiz də Zen Projects ətrafında motivasiya verəcəyil Rayzin də Bakı xondu. Mezo yoxdur. Həmizə yox. Yo, mezo yoxdur bizdə. Bizdə sürpədən şəkilləndirmə aparatlarının anıqlama mühərriki, silbədən də işləyirik. Belə qızlar canlı bağlayımı yavaş yer var. Bizə çox çətin. Bəli, artıq ölü düzün bitir. Sağlıq qəbəfəmiz. Uşaqdan sonra yarana aparlıq görüntülü qarnı əridən aparat var çıxdan sonra belə aparat ə, yenə də orada kavitatsiya ilə də işləyirik. Daha sonra RO30 cihazı ilə də işləyirik. Çünki RO30 cihazı ilə işlədikdən sonra kavitatsiyada RF başlığı ilə və vakum başlığı ilə o sallanmış dərini yığırıq. Vakum başlığı sırf ə, sallaq dərini yığır. Can həyat elniki məsalan filteri salımlar isə təşəkkürlər. Sizə çox sağ olun. Bəyənmisiniz, sağ olun. Qızlar öpürəm, canlıyı bağlayıram. Takib edəcəm səhifənizi, gəlin baxın.